Sevənlər, deməli, dördbucaqlar mövzusundan davam edəcəyik dərs izahlarından. Dördbucaqlı nəyə deyilir? Dördbucaqlı dörd təpəsi, dörd tərəfi, dörd bucağı olan fiqura deyilir və burada dördbucaqları istənilən formada göstərmək olar. Biz əsasən nəyi öyrənəcəyik dördbucaqlıya aid? Deyirik ki, dördbucaqlının daxili və xarici bucaqları var. Daxili bucaqları, məsəl üçün, burada göstərsək, A bizim daxili bucağımız, B C, D formasında olacaq və daxili bucaqların cəmi 360 dərəcəyə bərabər olacaq. Perimetri 100 tərəflərin cəmi sayılır. Yəni 4 tərəfin cəmləri bu perimetrdir. Sonra daxili bucaq olduğu kimi xarici bucaq da var və nə demişdik? İxtiyari 3 bucaq, 4 bucaq, 5 bucaq, 20, 100, 1000 neçə bucaqlı olur olsun. İxtiyarı çox bucaqlının xarici bucaqlarının cəmi 360 dərəcədir. Daha sonra vacib qaydalardan birisi, amma o qədər də çox düşmür. Deyirik ki, A-nın C, B-D ixtiyarı dördbucaqlının diaqonalıdırsa və diaqonallar perpendikulyardırsa, bu zaman nə olacaq? Diaqonalların, məsəl üçün, AB-nin tərəflərin kvadratları cəmi, qarşı tərəflərin kvadratları cəmi bir-birinə bərabər olmalıdır. Yəni, AB-nin kvadratından CD-nin kvadratı bərabərdir BC-nin kvadratından BD-nin kvadratına. Bəs diaqonal nəyə deyilir? Qarşı təpələri birləşdirən düz xəttə. Məsəl üçün, B ilə D təpəsini birləşdirən düz xəttə diaqonal deyəcəyik. Deməli, əsas vacib məqamlara keçəcək. İndi sadəcə burada bir şey deyirik ki, əgər ixtiyarı dördbucaqlıdır, bu söhbət ixtiyardan gedir. İki bucağın tənbülənləri bir nöqtədə birləşibsə, bu fi bucağı digər ikisinin cəminin yarısına bərabərdir. Əgər qarşı tərəflərin tənbülənləri kəsişibsə, aradakı bucaq yenə qarşıların fərqinin yarısına bərabərdir və bu qayda vacib qaydalardan birisidir. Deyirik ki, dördbucaqlının tərəflə, bax, demirəm hansı dördbucaqlı, bütün dördbucaqlara aiddir. Tərəflərini, orta nöqtələrini birləşdirdikdə paraleloqram yaranır. Bu sual düşür. Ona görə diqqətli olun. Tərəf deyir ki, məsəl üçün, dördbucaqlının tərəflərinin orta nöqtələrini birləşdirdikdə hansı fiqur yaranır deyəsiniz, paraleloqram yaranır. Və paraleloqramın həmən perimetrini tapmaq üçün paraleloqramın perimetri ixtiyarı dördbucaqlının diaqonalları cəminə bərabərdir. Məsəl üçün deyirəm ki, ixtiyarı dördbucaqlımızın diaqonalları 15 ilə 17-dir. Perimetri tərəflərinin orta nöqtələrini birləşdirdikdə yaranan fiqurun perimetri nəyə bərabərdir? Deyəsiniz 15 ilə 17-nin cəminə və sorun. Bu da eləcə 32. Keçirik növbəti suala və sahədə ümumi sahənin yarısına bərabər olur. Keçirik növbəti əsas məqamlardan birisi. Paraleloqram. Paraleloqram nəyə deyilir? Qarşı tərəflər cüt paralel olan fiqura paraleloqram deyilir. Yəni, AB ilə CD paraleldir, BC ilə AD paraleldir və qarşı tərəflər bir-birinə bərabərdir. Yəni, bura x-sə, bura x-dir, bura y-sə, bura y-dir. Paraleloqramda qarşı bucaqlar da bərabər olur. Yəni, A bucağı 50-dirsə, C bucağı 50-dir, B bucağı 130-dursa, D bucağı 130-dur. Və unutmayın, bir tərəfdə olan bucaqlar, yəni bir dənə düz xəttin üzərində olan bucaqların cəmi 180-dir. Məsəl üçün, A ilə B bir tərəfdə yerləşir, cəmi 180-dir. A ilə D bir tərəfdə yerləşir, cəmi 180-dir. Və yaxud da C ilə D və yaxud da B ilə C. Deməli, bir tərəfdə yerləşən bucaqların cəmi 180 olur, qarşı bucaqların cəmi qarşı bucaqlar bir-birinə bərabər olur. Perimetri 2 vurulsun A plus B düsturu ilə tapılır. Diaqonallar kəsişmə nöqtəsində tən yarı bölünəcək və diaqonallar kəsişmə nöqtəsində 4 dənə bərabər sahə əmələ gətirəcək. Daha sonra deyirik ki, o 4 balaca sahənin cəmi ümumi sahəmizin 1/4-nə bərabər olacaq. Paraleloqramda diaqonalla tərəf arasında əlaqə düsturu var. Baxın, bu çox vacibdir. Hətta bir dənə də ulduz deyirəm. Nəyə vacibdir? Bəzən sizə deyir ki, diaqonalın birini verir, digərini vermir, tərəfləri verir, diaqonal tap. Yəni, uşaqlar, baxın, əgər sualın şərtində diaqonal və tərəf görürsünüzsə, o zaman diaqonalla tərəf arasındakı əlaqə düsturunu əzbərə bilməlisiniz. D1-in kvadratı üstəgəl D2-nin kvadratı bərabərdir 2 vurulsun A kvadratı plus B kvadratı. Gəlin buna aid bir nümunəyə baxaq. Məsəl üçün deyirəm ki, tərəfləri 5 və 4-dür. Diaqonallarından biri, məsəl üçün neçə olsa 3 olarsa, digər diaqonalı tapın. D2-ni tapın. Neynəyəcəm? Deyirəm 3-ün kvadratı üstəgəl x-in kvadratı bərabərdir 2 vurulsun 5-in kvadratı üstəgəl 4-ün kvadratına. Bu da eləyəcək. 9 üstəgəl x kvadratı bərabərdir 2 vurulsun 25 üstəgəl 16-ya. 9 üstəgəl x kvadratı bərabərdir 25-in üstünə 16 gəldikdə eləyir 30
41. 41'i 2'yə vurduqda eləyəcək neçə? 82. X kvadrat da bərabərdir 82-dən 9 çıxacam, qalacaq 73. X də bərabərdir kökatda 73-ə. Və salam. Deməli, digər diaqonalım kökdə 73 imiş. Yəni bu şəkildə taparsınız. Mən indi nümunələri özümdən verdiyim üçün cavablar biraz fərqli alına bilər. Amma bu şəkildə tapacağıq. Yəni bu vacib bir qaydadır. Mütləq deyirəm. D1-in kvadratı üstəgəl D2-in kvadratı bərabərdir 2 vur A kvadratı plus B kvadratını əzbərə bilin. Paralleqramda 2 hündürlük varsa, uşaqlar paralleqramın hündürlüyünü tərəfə vuranda sahə alınır. Bax, bu sahəyə sizə bir göndərmə olsun. Yəni SA vur AH-ya S bərabərdir B vur HB-yə. Bu bir. Axı sahələr də bərabərdir. Onda nə deyirik? A vur H-a bərabərdir B vur HB-yə. Bax, bu qayda buradan gəlir. Sahədən gəlir. Nə deyirik? Tərəf vur özünün hündürlüyü bir-birinə bərabər olacaq və böyük tərəfin kiçik hündürlüyü, kiçik tərəfin böyük hündürlüyü var. Buna diqqətdən yanaşarsınız. Keçirik romba. Romb nədir? Bütün tərəfləri bərabər olan paralleograma romb deyilir. Deməli, romb paralleogramdır, amma paralleogram romb deyil. Yəni bu da bir qayda olaraq yadınızda qalsın. Və nə deyirik burada? Bütün tərəflər bir-birinə bərabərsə perimetr 4A düsturu ilə tapılır. Bütün tərəflər bərabər olsa da bucaqlar bərabər deyil. A ilə C bərabərdir, alfa alfa. B ilə D beta beta olacaq. Yenə burada sahə eyni olur. Diaqonallar kəsişmə nöqtəsində bərabər sahələr yaradır. Burada bir şey nəzərə alın ki, diaqonallar kəsişmə nöqtəsində düzbucaqlı 4-dən 3 bucaq yaradacaq və diaqonallar bərabər sahələr ayıracaq. Yenə eyni qaydadır. Burada da diaqonalla tərəf arasında əlaqə düsturu var. Nə deyirik? Diaqonalın kvadratları cəmi tərəfin kvadratı cəminə bərabərdir. Və yaxud uşaqlar, baxın bura. D1 bölünsün, D1-in kvadratı bölü 2. Yəni D1 bölü 2-nin kvadratı üstəgəl D2 bölü 2-nin kvadratı bərabərdir A kvadratına. Yəni burada nə yarandı? Düzbucaqlı üçbucaq. Bu da diaqonalların yarısının kvadratları cəmi A kvadratına bərabərdir. Yəni bu qayda buradan gəlir əslində. Yəni nə edəcəksiniz? Eyni metodla D1-in kvadratı üstəgəl D2-nin kvadratı bərabərdir 4A kvadratı deyib işləyəcəyik. Tərəflə diaqonal arasında əlaqə düsturu. Bu da bayaqki düstur qədər əhəmiyyətli bir düsturdur. Sonra rombun hündürlükləri yenə. Rombun hündürlükləri tərəflə hansı əlaqədədir? Deyirik ki, daha doğrusu diaqonalla hündürlük bərabərdir. D1 vur D2 böl kökatda D1-in kvadratı üstəgəl D2-nin kvadratı. Baxın, bu çox əhəmiyyətli. Hətta 50.000 ulduza dəyəcək bir hissədir. Çünki bunu çox uşaq bilmir. Amma unutmayın, hündürlüyü necə tapırıq deyirik? Diaqonalların hasili bölünsün kökatda diaqonalların kvadratları cəminə bərabərdir. Başqa, bəs daxilinə çəkilmiş çevrən radiusu nəyə bərabərdir? Hündürlüyün yarısına bərabərdir. Çünki niyə? Hündürlük eyni zamanda diametri elə hündürlüklə eyni üst-üstə düşəcək buna görə. Və hündürlüyün düsturu, hündürlük əgər tərəf verilirsə, arasında bucaq verilərsə A vur sinus alfaya bərabərdir. Nümunə, məsəl üçün deyirəm ki, alfamız 30-dur, tərəf də 5-dir. Hündürlüyü tap, deyirəm H bərabərdir A vurulsun sinus alfa. Yəni H bərabərdir 5 vurulsun sinus 30. Sinus 30 2-də 1 ar. Bu deyilir nə? 2,5. Yəni 2,5. Bu bir qayda ilə tapa bilərsiniz. Və yaxud da bir şey diqqət edin. Axı bu nədir? 90 dərəcə altında düşür axı. 90-ın qabağında 5, 30-un qabağında nədir? Onun yarısına bərabərdir. Yəni əslində bunlar hamısı bizim bildiyimiz basit qaydalardan gəlir. Sadəcə biz nə edirik? Bəzən bunu gözümüzdə çox böyüdürük, biz ona görə çətin gəlir. Sonra düzbucaqlı üçün keçirik indi düzbucaqlıya. Düzbucaqlı paralleogramdan çox xassəsi oxşardır. Rombdan da kvadratın. Amma burada bir şey diqqət edirik. Düzbucaqlıda da perimetr eyni. 2 vur A plus B düsturundan tapılır. Amma düzbucaqlı nədir? Uşaqlar, baxın, deyirik ki, bütün bucaqları düz bucağı olan paralleogramdır. Deməli, bütün fiqurlar paralleogramdır, amma paralleogram bütün fiqurlar deyil. Bu zaman düzbucaqlı üçün nə deyirik? Bütün bucaqları 90 dərəcədir. Diaqonalları bir-birinə bərabərdir. Yəni artıq burada belə bir şey var. Diaqonallar bir-birinə bərabərdir və diaqonal nəyə bərabər olacaq? Diaqonalın kvadratı bərabərdir tərəfin kökatda kvadratları cəminə. Çünki niyə? Burada diaqonal düzbucaqlı üçbucaq yaradıb. Gördünüz, bir dənə diaqonal. Ona görə də A kvadratından B kvadratının cəmi diaqonalın kvadratını verəcək bizə. Və diaqonalın yarısı
bizim radiusumuza bərabərdir. Bu da bir qayda. Nə zaman? Xaricinə çevrə çəkilərsə. Və düzbucaqlının daxilinə çevrə çəkmək olmur. Bunu da bilin. Rombun daxilinə çevrə çəkmək olur. Paralelogramda bu mümkün deyil. O ixtiyari nöqtəsi üçün bəs belə bir şəkil var. Əgər daxilindədirsə o ixtiyari nöqtə 4 dənə xəttin birləşməsi. O zaman deyirik ki, A-nın kvadratı üstəgəl OC-nin kvadratı bərabərdir B-nin kvadratı üstəgəl OD-nin kvadratı. Xaricdə də olsa yenə eyni formada deyə bilərsiniz. Belə bir qaydamız var. Çox düşmür, amma bilsəniz daha yaxşı olar. Ən vacib mövzulardan birisi də kvadratdır. Kvadrat nədir? 4 bucağı, 4 tərəfi, 4 təpəsi hamısı bir-birinə bərabərdir də option. Bu zaman nədir deyirik? Eyni şəkildə bütün bucaqları düz bucaq olan rombdur. Baxın, deməli kvadrat rombdur, amma romb kvadrat deyil. Bu sözlərimi yadınızda saxlayın, çünki bəzi nəzəri suallarda düşür bunlar. Nə deyir indi? Perimetri 4A düsturundan tapılır. Yenə sahələr bərabər olacaq. Diaqonallar kəsişən zaman diaqonallar bir-birinə bərabər olacaq və tərəfin kökdə 2-yə vurulmuş halı olacaq. Diaqonallar tən bölən rolunu oynayır. Yəni 45-45 böləcək və diaqonallar kəsişən zaman 90 dərəcə əmlə gətirəcək. O zaman nə deyirik? Tərəflərimiz AA-dırsa, o zaman diaqonal nə olur? Tərəfin kökdə 2-yə vurulmuş halı olur. Çünki düz bucaqlı 3 bucaqdakı ona görə. Daxilinə də xaricinə də çevrə çəkmək olur. Xaricinə çevrə çəkən zaman radius diaqonalın yarısına bərabər olur. Yəni A kökdə 2-nin yarısı olacaq. Daxilinə çevrə çəkən zaman tərəfin yarısı olacaq. Məsələn, mənim kvadratımın tərəfi 10-dursa, daxilinə çevrə çəkəndə radius hissəsi nə deyəsiniz? 5-ə bərabərdir. Tərəf 10-dursa, diaqonal nəyə bərabərdir? 10 kökdə 2. O zaman radius nəyə bərabər olacaq? 10 kökdə 2 böl 2-yə. Yəni 5 kökdə 2-yə. Bu şəkildə tapırıq. Ən maraqlı mövzu trapesiya və uşaqların yaralı yeri. Əslində trapesiya digər fiqurlardan daha maraqlı gedir sualları. Trapesiyada bir neçə nüans var ki, ora çox diqqət eləməliyik. Nə deyirik? Trapesiya. Yalnız iki qarşı tərəfi paralel olan 4 bucaqlıya biz trapesiya adını verəsiyik. Yəni nədir? B ilə C, A ilə D oturacaqlar paralel olacaq. Digər tərəflər isə paralel olmayacaq. Və başqa nə deyə bilərik? Deyirik ki, trapesiyanın yan tərəflərinə bitişik bucaqların cəmi 180 olur. Yəni B ilə A-nın, C ilə də D-nin cəmi 180 olmalıdır. Daha sonra deyirik ki, orta xətt anlayışı var. Orta xətt nədir? Oturacaqlara paralel olan düz xəttdir. Yan tərəfləri yarı böləcək. Yəni, baxırıq AB-ni yarı bölür. X, Y. Və orta xətt nəyə bərabərdir? Oturacaqların cəminin yarısına. Buradan da sahəyi təkrarlayır. Sahədə nədir? Orta xəttin hündürlüyə vurulmasına sahə deyilirdi. Daha sonra deyirik ki, əgər orta xəttimiz diaqonalla kəsişərsə, burada vacib bir şey var. Bir dənə bunu yaxşı öyrənməyə çalışın. Və bir şeyə baxın. Burada nə görəcəksiniz? İndi deyirəm. Biz burada görürük nə? ABC üçbucağı. ABC üçbucağının MY orta xətti olduğu üçün nə olacaq? B-nin yarısı olacaq. Yəni, bura B bölü 2-dir. Eyni şəkildə davam edirəm. BCD üçbucağı. BCD üçbucağı. FN də nədir? Yenə BC-nin orta xətti olduğu üçün yarısına bərabər olacaq. B bölü 2. Avtomatik nə deyəcək? MY, FN bərabərdir BC-nin yarısına. Bax, bunun isbatını verdik. İndi, ortadakı tərəfi tapmaq üçün də deyil, oturacaqların fərqini yarıya böl. Mən də başqa bir qayda ilə deyirəm. Məsəl üçün, gəlin baxaq indi. Gəlin bu hissəni bir daha silək. İndi baxın. Deyirəm ki, ACD üçbucağı. O zaman YN nə olur? Onun orta xətti olur da. Yəni, bura nə olacaq? A bölü 2. Burada B bölü 2 idi. O zaman bu hissəni tapmaq üçün nə edəcəm? A bölü 2-dən B bölü 2-ni çıxacam. Yəni 2-də A çıx B. Bax, bu qayda oradan gəlir. Vəssalam. İndi deyirik ki, əgər baxın, diaqonal olduğunu demir. Bu vacib qaydadır. Bu düşür. Suallarda görmüşəm mən bunu. İmtahan suallarında.
Orta xətt olduğunu demir bizə. Çünki niyə bərabər şərt qoymayıb? Orta xətt deyil, diaqonal. Diaqonalların kəsişmə nöqtəsindən paralel PQ xətti çəkilərsə, bu zaman PQ-nün uzunluğu 2 dənə oturacaqların hasili böl oturacaqların cəminə bərabər olacaq. Və P-dən O-dan Q-yə kimi məsafə də ümuminin yarısına, yəni bura yarı bölünmüş olacaq. Bu şəkildə tapasıyıq. Keçirik trapesiya üçün vacib əsas məsələlərdən birisinə. Nə deyirik? Bax, belə bir fiqurumuz var. Bax, bu düsturu əzbərə bilin. Deyirik ki, əgər diaqonallar çəkilib 4 tərəfdə veribsə, o zaman diaqonalların kvadratları cəmi bərabərdir. Yan tərəflərin kvadratları cəmi üstəgəl 2 vur oturacaqların hasili. Belə bir qaydamız var. Bunu əzbərə bilin və bunu nə zaman istifadə edirik? Demək olar ki, dediyim kimi diaqonallar verilib, hər hansısa bir tərəf istənilə bilər və yaxud da 4 tərəf verilib, diaqonalların kvadratları cəmi bizdən istənilə bilər. Bu zaman istifadə edəcəyik. Keçirik, nə edəcəyik? Bərabər yanlı trapesiya. Bərabər yanlı trapesiya nədir? Yan tərəfləri bərabər olacaq. Orta xətti, sonra deməli bura B ilə ad. Ondan sonra bərabər yanlı trapesiya üçün deyirik diaqonallar da bərabərdir. Daha sonra bərabər yanlı trapesiyanın, baxın, bu olar sayla əlaqəli qaydalar çox vacibdir. Baba, çox vacibdir. Buna deyirəm əsas məsələ. Sos deyək də buna, yəni diqqətli olaq, sos. Ya nə deyirik? Bərabər yanlı trapesiyanın diaqonalları perpendikulyar olarsa hündürlüyü orta xəttə bərabərdir. Bax, şərt gələcək sizə. Deyəcəklər ki, bərabər yanlı trapesiyanın diaqonalları perpendikulyardır. Hündürlüyü 10'dur. Orta xətt nəyə bərabərdir? Görürsünüz, orta xəttdə 10'dur. Çünki niyə? Bərabər yanlı vurğuluyuram. Bərabər yanlı trapesiyanın diaqonalları kəsişmə nöqtəsində 90 dərəcə altında kəsişərsə, perpendikulyar olarsa hündürlüklə orta xəttin uzunluğu eyni olur. Belə bir qayda var. Daha sonra orta xətt o zaman nə olur? Baxın, bərabər yanlı trapesiyada bura x-dırsa, burada x olur. Bura olacaq məsəl üçün y, burada y olacaq. Yəni eyni olması lazımdır. Çünki bərabər yanlı trapesiya daxil. Yəni buna aid qəşəng suallar var. O suallar indi sizin üçün işləyəcəyik növbəti mövzularda. 2019-2022-ci il buraxılış suallarında dördbucaqlıya aid mövzunu işləyəndə görəcəksiniz orada və sizə tam aydın olacaq nə demək istədiyim. İndi mövzuya keçirik. Baxın, yenə bir dənə olar sayla əlaqəli düstur. Bərabər yanlı trapesiyanın diaqonalı yan tərəfə perpendikulyar olarsa. Görürsünüz, AC diaqonalı yan tərəfə perpendikulyar olub. Bu zaman hündürlük oturacaqların kvadratları fərqi kökətlər bölünsün 2-yə bərabərdir. Yəni bunu nə formada verə bilərik? Məsəl üçün deyə bilərəm ki, bərabər yanlı trapesiyanın oturacağı deyək ki 10, bir oturacağı 10, digəri 6'dır. Yan tərəfdə hündürlüyə perpendikulyardır. Yəni diaqonal yan tərəfə perpendikulyardır. Hündürlük nəyə bərabərdir? Kökətdə 10'un kvadratı çıx 6'ın kvadratı böl 2. Bu deyilir h bərabərdir. Kökətdə 64 bölünsün 2, yəni 8 böl 2, yəni 4'də. Bu şəkildə tapacağıq. Bərabər yanlı trapesiyanın yalnız xaricinə çevrə çəkmək olar. Bu da vacib bir nüansdır. Çünki ümumiyyətlə trapesiyanın daxilinə çevrə çəkilib deyirsə, orada artıq bir neçə şey diqqət eləməliyik. Sadəcə bərabər yanlı trapesiyada o da xaricinə mümkündür. İndi keçirik düzbucaqlı trapesiya üçün əsas məsələlərə və bu demək olar sona çatmışıq. Yenə onlar sayla əlaqəli düsturumuz var. Düzbucaqlı trapesiya nədir? Yan tərəfin biri oturacaqlara perpendikulyar olacaq. Yəni bu şəkildə gördüyümüz kimidir. Düzbucaqlı trapesiyada çox vaxt misalları S-dən bir dənə hündürlük endirərək həll edirik. Yəni düzbucaqlı üçbucaqla kvadrat ya da düzbucaqlıya ayıraraq həll edirik. Və nə deyirik? S ilə D bucaqlarının cəmi 180 olacaq. Düzbucaqlı trapesiya ilə vacib bir qayda. Buna diqqət edin. Düzbucaqlı trapesiyanın diaqonalları perpendikulyar olarsa, o zaman nə edəcəyik? Deyəcəyik ki, hündürlük, yəni hündürlük elə AB tərəfdir. Hündürlüyün kvadratı bərabərdir AD vur BC-yə. Məsəl üçün, deyirəm ki,
Düzbucaqlı trapesiyanın diaqonalları perpendikulyardır. Oturacaqları 6 ilə 15-dir. 16-dır. Ya da neçə deyək? 6 deməyək. 9-dan 16-dır. Və AB tərəfini bizdən istəyir. Nə deyəcək? AB-nin kvadratı bərabərdir 9 vur 16-ya. Buradan da AB bərabərdir 3 vur 4-ə, yəni 12-yə. Və salam. Bu şəkildə və nə deyirik? BC-ni oturacaqları bir-birinə böldükdə diaqonalların kvadratlarının nisbəti yaranacaq. Bax, bu düsturlar, bax, bu olarsa dediyimiz hissələr sosdur, yəni vacibdir. Bir daha qeyd edirəm. Nədir? Bax, bu hissə sosdur. Sonra bu hissə sosdur, yəni vacibdir. Bunlara diqqətdən yanaşın. Gəlin, bunlara aid sizə bir neçə nümunə göstərim. Baxın, 2020-ci ilin buraxılışına düşüb. Deyir ki, bərabəryanlı trapesiyanın xaricinə çəkilmiş çevrənin uzunluğu 8 pi-dir. Bərabəryanlı trapesiyanın xaricinə çevrə çəkilmişdirsə, o zaman uzunluq 8 pi-dirsə, 2 pi 8 pi-dirsə, buradan pi-lər getsə, 2 ilə 8 gedəndə radius nəyə bərabərdir? 4-ə bərabərdir. Və xaricinə çevrə çəkilmişdirsə, o zaman nə deyirik? Orta xətt, baxın, orta xətt elə hardan keçəcək? Mərkəzdən keçəcək. O zaman nə olur? Bura 4, 4 olur. İndi bura 4, 4-dürsə, avtomatik uşaqlar nə edəcək? Trapesiyanın yan tərəfi radiusa bərabərdir. Deməli, burada 4, 4-dür. Diaqonalı yan tərəfinə perpendikulyardır. Diaqonal yan tərəfə perpendikulyardırsa, bayaq nə demişdik? Hündürlüklə əlaqəli bir düstur demişdik də, elə deyil. İndi burada bir şey fikir verin. Bura 90-dır elə. 90 qabağında nədir? 8-dir. O zaman bura 4-dürsə, demək bura 30-dur, bura 60-dır. İndi mən buradan belə bir xətt indirsəm, bura nə olacaq? Bax, yaxınlaşdırıram, görün. Burada düzbucaqlı üçbucaq yarandı, elə deyil. 30, 60. 90 qabağında 4, 30 qabağında neçə olacaq? 2. İndi baxın, deməli mən buranı tapdım 2-dir. Buradan belə bir xətt çəksəm, burada 2 olacaq. Ümumi nə qədər idi? 8 idi də. 8-dən 4-ün çıxanda geriyə nə qədər qalır? Orta hissəyə 4 qalır. Deməli, ortaya 4 qalırsa, yuxarıda 4. Avtomatik tapdıq ki, bizim oturacaqlarımız 4, 8, yan tərəflərimiz də 4-dür. Perimetri istəyirsə nə edəcəm? Hamısını cəmləyəcəm. 4 üstə gəl, 4 üstə gəl, 4 üstə gəl, 8. Bu da eləcək 20. Belə dəyərli şagirdlər. Demək ki, sadəcə mövzunu yaxşı öyrənərsinizsə, bundan sonra yaxşı öyrəndikdən sonra, qaydaları tam əminliklə öyrəndikdən sonra sizin üçün bu hissələri işləmək daha asan olacaq. Keçək, çoxbucaqlılarda elə çox bir qaydası yoxdur, onu da izah edeyim, bu mövzunu burada yekunlaşdıraq. Deməli, çoxbucaqlılar nədir? Çoxbucaqlı adına məlum olduğu üçün çoxlu bucaq olan çoxbucaqlıdır. Çoxbucaqlı var, qabarıq var, çökük. Bu çox vacib hissə deyil. Amma qabarıq o demək ki, yəni bax, bütün tərəfləri, məsəl üçün, qabarıq görünsün də, yəni tam yerə qoyulsun. Amma çökük odur ki, məsələn, görürsünüz, bu tərəfləri belə bir-birinin içinə girib sanki. Yəni, bu şəkildə, yəni, belə deyək, xətti uzadanda özünü kəsir. Amma burada heç bir xətti uzadanda özünü kəsmir. Bu şəkildə olanda çökük və qabarıq adlanır. Daha sonra deyirik ki, bax, ən vacib düstur. Bu düsturları bilsəz, həyatınız qurtuldu. Qabarıq çoxbucaqların xarici bucaqları 360-dır. Axı biz bunu dəfələrlə dedik, bütün çoxbucaqların xarici bucaq cəmi 360-dır. Daxili bucaq cəmi 180 vur n-2 düsturu ilə tapılır. Qabarıq, baxın, qabarıq çoxbucaqların bir təpədən çıxan diaqonalı n-3-dür. Amma ümumi diaqonalların sayı n vurulsun, n-3 bölünsün 2 düsturu ilə tapılır. Bəs neçə dənə 3 bucaq ayırır sözünü bizə deyirsə, deyirik n-2-dən 3 bucaq ayırır. Məsələn, deyirəm ki, 5 bucaqlının bir təpədən çıxan diaqonalı neçə dənə 3 bucaq ayırır? Deyirsiniz 5 çıx 2, 3. 3 dənə 3 bucaq ayırır. Nümunə ilə göstərsək, gəlin burada sizə 5 bucaqlını çəkim və siz də baxın. Məsəl üçün, baxın, buradan 5 bucaqlını çəkirəm. Və bu bizim 5 bucaqlımız olsun. Aha, indi bir təpədən çıxan diaqonal. Neçədən 3 bucaq görürsünüz? 3-dən 3 bucaq görürsünüz. Yəni bu şəkildə. Sonra keçirik növbəti düzgün çoxbucaqlı. Düzgün çoxbucaqlı nədir? Adından məlum olduğu üçün, baxın, düzgün, məsələn, 3 bucaq deyirsə, bərabər tərəfli 3 bucaq. Düzgün kvadrat deyirsə, bərabər tərəf, düzgün 4 bucağı deyirsə, kvadratdan söhbət gedir.
düzgün 5 bucaqlı, 6 bucaqlı desə, deməli bütün tərəfləri, bütün bucaqlar bir-birinə bərabər olacaq. Düzgün çox bucaqlı üçün bir dənə xarici bucağı 360 böl n düsturu ilə tapılır. Məsəl üçün düzgün 6 bucaqlı deyirsə nə edirsiniz? 360-ı bölürsüz 6-ya qalır 60. Deməli xarici bucağı 60-dır. Daxili bucağı avtomatik. Nə olur? 180 çıx 60, yəni 120. Və yaxud da bu düsturla tapırsınız. 180 vurulsun 6 çıx 2 böl 6. Bu deyilir 6-dan 2 çıxanda 4. 6 ilə bunu ixtisar edəndə 30. 30-u da 4-ə vuranda 120. Yəni bu düsturu biləcəyinizə məndən olsa, xarici bucağı bilin. 180-dən də xaricini çıxanda zaten daxili qalır da. Bu şəkildə gedə bilərsiniz. Düzgün çoxbucaqlının daxili və xaricini çevrə çəkmək olar. Bu çevrələrin mərkəzləri üst-üstə düşür. Deməli, və düsturlar nədir? R bərabərdir A böl 2 sinus 180 böl n, R bərabərdir A böl 2 tangös 180 böl n, R bərabərdir böyük R, vur kosinus 180 böl n düsturu ilə tapılacaq bunlar. Və qayda belədir ki, əgər n 3 bucaqlıdırsa, B kör bucaqdır, yəni xarici bucaq kördür. N 4 bucaqlıdırsa, xarici bucaq düz bucaqdır. N artıq 4 bucaqlıdan böyük bir rəqəmdirsə, 5 bucaqlı, 6 bucaqlıdırsa, xarici bucaq 2 bucaqdır. Bax, məsələn, 6 bucaqlıya xarici bucağı nədir? 60. 60 nə oldu? 2 bucaq oldu. Qeyd, düzgün çox bucaqlının daxili və xarici bucaqları qonşu bucaqlardır. Cəmi 180. Ümumiyyətlə, bütün fiqurlarda demək olar ki, bütün çox bucaqlı növlərində daxili ilə xarici bucağın cəmi 180 olacaq. Düzgün altı bucağı üçün qaydalar var. Deyir ki, düzgün altı bucaqlının 9 dənə diaqonalı var. Bu diaqonallardan 3'ü böyük diaqonal sayılır, 3'ü kiçik, 6'sı kiçik diaqonal sayılır. Böyük diaqonal 2A düsturu ilə tapılır. Böyük diaqonal, ümumiyyətlə baxın, məsəl üçün, görürsünüz burada nə olur? 6 dənə bərabər tərəfli 3 bucaq yaranır. Yəni, bunu diqqətlə öyrənin. 6 dənə bərabər tərəfli 3 bucaq yaranır. Yaxından baxsaz. Və burada nə görürük? Tərəflər nə olur? A olur. O zaman bizim ümumi böyük diaqonalımız, belə göstərin, böyük diaqonalımız nəyə bərabər olacaq? Böyük diaqonalımız 2 dənə tərəfi, yəni 2A düsturu ilə tapılacaq. Keçirik növbətinə. Kiçik diaqonalı isə nəyə bərabərdir? Məsəl üçün, bu mənim kiçik diaqonalımdır. Elə deyil, gəlin qara ilə göstərin. Bu mənim kiçik diaqonalımdır. Bura daxili bucaq nədir? 120. Bura nədir? 30, 30 düşür. Belə bir qayda var. Əgər daxili bucağım 120-dir, digərləri bərabər yanlıdırsa, tərəf nədirsə, 120-nin qabağındakı onun kökdə 3-ə vurulmuş haldır. Yəni, bura A olacaq, A kökdə 3. Yəni, bu şəkildə və yaxud da əzbərləyin ki, kiçik diaqonal tərəfin kökdə 3-ə vurulmuş halıdır. Baxın, belə bir sual sizdən soruşsa ki, 6 bucaqlının, baxın, buradan çəkəcəm, 6 bucaqlının, gəlin fiqurumuzu çəkək. Məsəl üçün, bu 6 bucaqlı olsun. Üzr istəyirəm, bir dəqiqə yaxşı çəkim. Bir, iki, üç, dörd. Biraz yaxşı çəkmədim də. Gələn, burada hazır fiqurlardan yoxdur deyilsin. Bir də mən özüm çəkim. Gərək əlimi buraxmayayım. Üzr istəyirəm, sizi gözlədirəm şagirdlər. Deməli, bir dənə çəksək. 1, 2, 3, 4, nəsə, düzgün 6 bucaqlıdır. Mənə desə ki, düzgün 6 bucaqlının böyük diaqonalı ilə kiçik diaqonal arasındakı bucaq nəyə bərabərdir? Avtomatik deyəsiz 30-a. Niyə? Gəlin bunu tapmağın yönünü öyrədim sizə. Baxın uşaqlar. Birincisi, böyük diaqonal, daxili bucaq nədir? 120. Bura nə düşürdü? 30, 35 bunu dedik. Sonra unutmayın, böyük diaqonal bucağı yarı bölür. Yəni 60-ın 60-a böləcək. İndi və burada nə görürəm? Görürəm ki, kiçik diaqonal 120-ni neynir? 30 və 90 olaraq 2 hissəyə ayırır. Bura 90-dır, bura 60-sə yuxarı nə qalır? 30. Deməli, nə deyirik? Böyük diaqonalla kiçik diaqonal arasındakı bucaq 30 dərəcəyə bərabərdir. Bu sual çox düşür və ona görə nümunəni verdim. Keçirik indi. Düzgün 6 bucaqlının daxilinə və xaricinə çəkilmiş çevrənin radiusları arasındakı aşağıdakı əlaqə var. Tərəf ilə xaricinə çəkilmiş çevrənin radiusuna bərabərdir. Daxilində çəkilmiş çevrənin radiusu isə A kökdə 3 bölünsün 2 düsturu ilə tapılacaq.
Bu şəkildə deyirik. Düzgün 12 bucaqlı üçün də bu düsturlar var. Bunları öyrənsəz kifayətdir. Çox da düşmür, amma bilsəz, yəni sizin üçün daha faydalı olur. Yəni artıq bunların bir izah qaydası yoxdur, əzbər qaydadır deyə bu şəkildə sizin üçün buraxıram ki, öyrənəsiz. Belə dəyərli şagirdlər, əgər mövzum sizin üçün maraqlı oldusa, o zaman like etməyi, abunə olmağı unutmayın ki, sizin üçün qəşəng videolar çəkə bilim. Sağ olun, görüşəndə.